İndi keçindi, indi evləndisin, işini görürük. Necədir qızlar, xoşunuza gəldi, amma düzün deyin. Hı? Güzel. Qızlardan soruşuram. Yox. Yox. Hə, yox, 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 yox. Yox, yazan ağızla sıçım. Ay, mama, bu nə istidir? Çıldırmaq üzereyim. Paket atırlar, tıklayın uşaqlar. Uşaqlar, özərə girək. Biricik bilərziklər ataq zəhmət olmasa. Dikir saçlarım üçün. Paket atırlar, hə, boşdur, qalxacaq indi ya. Şalabalar atır da, gördülər, 5-6 qanı qalxıb, atadılar. Süper. Budu. Hə, kimi? Göy şəhərə geyinəcəm də, evdə yox. Amma bunu evdə. Boşu. Belə daha yaşandı. Ustam eyvah deyəcək. Rüzgarsa çək etək, yox, sərt ekecik. TikTok'un pembe ablası, pembe kim de olur? Konsaner koymadı. Evde heyifti, doğrudan. Ya bu rengi evde giyinim de. Birin evde giymeyi aldım, birin çayrı giymeyi aldım da kızlar. İndikler rahat, kızlar rahat, oğlanlar rahat, kızlar rahat. Narahatlar rahat, narahatlar. Düzüm ben iple hoşlanır ha. Amma siz bəyəndiniz deyə sizin xəyətirə bizə aldım. Paket atırlar, bax. Paket atan anan ölsün. Anasız qal. O, bəzilərinin pulu ilə arvadları kişilərin qızağında oturanlar sizə pul verib paket atdırır. Paket atdırır kişilərin sevgililəri. Elə bilirsiniz, bilmirəm kimdir. Qozuma da döyür. Qozuma da döyür. Haçansa paçamın arasına girib çıxanlardır. Qozuma da döyür. Nə qədər atırsınız atın, pulunuz gedir. Mən çox qozuma ki. 5-10 dəqiqə canlı düşəcək, tezdən qalxacaq. I don't you, do you.